Salam değerli izleyiciler, her birinizi salamlayıram. Bugün size təqdim edeceğim mənzil Xırdalan şəhərində yerleşir. Xırdalan şəhərinin en rahat ve prestijli yerlerinden birinde yerleşen mənzil. Demek 16 mertəbəli binanın 11-ci mertəbəsindedir. 2 otaqlıdır, mənzilin sayısı 68 kvadrat metrdən ibarətdir. Mənzil parkettir, döşəməsi parkettir. Mənzilin təmirində çox keyfiyyətli materiallardan və bahalı materiallardan istifadə olunmuşdur. Qiymət məsələsinə gəldikdə biz bunu ancaq mənzilə baxış keçirdikdən sonra müzakirə edə bilərik. Mənzilin sahəsi 68 kvadrat metrdir. Sənədləri kupçadır, çıxarışdır. Mənzil tam satışa hazırdır. Salam değerli izleyiciler. Size təqdim edeceğim mənzil Xırdalan şəhərində yerleşir. 16 mertəbəli binanın 11-ci mertəbəsində yerleşen mənzilimiz 68 kvadrat metrdən ibarətdir. Gördüyünüz kimi biz hal-hazırda qonaq otağındayıq. Qonaq otağı. Təqdim edirəm. Qonaq otağından birbaşa biz mətbəxə keçirik. Mətbəxdən tam komplektasiya olunmayıb və gördüyünüz kimi mətbəxdən şəhərə gözəl bir panorama açılır. Mənzilin təmirində çox bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Sanitar qovşağa baxırıq. Sanitar qovşaq tam olarak təmirdən çıxıb öz müştərisini gözləyir. Növbəti otağımız bizim yataq otağıdır. Yataq otağı da tam təmirdən çıxmışdır. Yataq otağından balkona, yani açıq eyvana çıxış var və buradan görürsünüz ki, yenə də şəhərə gözəl bir panorama açılır. Mənzilin qiymətinə gəldikdə biz mənzilə baxış keçirdikdən sonra bunu müzakirə edə bilərik. Videoya baxdıqdan sonra bəyənmənizi xahiş edirəm və abunə olmağınızı təşəkkür edirəm.